Qoşulmama hərəkatının parlament şəbəkəsinin yaradılması ilə bağlı Bakıda keçirilən konferans bir neçə dəqiqədən sonra öz işini sona çatdıracaq və qeyd etmək istəyirik ki, konferansda hazırda üzv dövlətlərin nümayəndələri, yəni nümayəndə heyətləri, rəhbərləri, parlament sədrləri, sədr müavinləri çıxışlar edir. Hətta bir neçə dəqiqə öncə bu iclasın müəyyən bir hissəsində Venezuela da sədrlik edirdi. Artıq çıxışlar yekunlaşmaq üzrədir və bugün artıq bir daha qeyd edirəm ki, konferans öz işini sona çatdıracaq və sabah isə qonaqlar Şuşaya yola düşəcəklər. Konferans Azərbaycan üçün mühüm tarixi bir hadisə idi. Bunu iştirakçılar da qeyd etdi. Dünya üçün əhəmiyyət kəsb edirdi. Və elə konferansın əhəmiyyəti, onun nəticələri və gələcək fəaliyyət planındakı rolunu şərh etmək üçün Azərbaycan Respublikası Milli Məclisinin deputatı Ceyhun Məmmədovla söhbət edəcəyik. Ceyhun müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Ceyhun müəllim, ümumiyyətlə gəlin ondan başlayaq ki, dünən cənab prezident burada çıxış etdi və faktiki olaraq əslində Azərbaycanın da yaratdığı yeni reallıqlar daxil olmaqla qoşulmama hərəkatının ümumi bir mənzərəsini təqdim etdi və burada da qeyd olundu ki, son 3 ildə qoşulmama hərəkatının fəaliyyətində canlanma var, problemlər çatdırılır, yüksək kürsülərdən deyilir. Yəni ümumilikdə bax bu cənab prezidentin çıxışından başlayaraq konferansın əhəmiyyəti, qoşulmama hərəkatının bundan sonrakı rolunun dünyada möhkəmlənməsini necə şərh edərdiniz? Yəni əslində nə baş verir? Bütün bu konfrontasiyalar, müharibələr əhatəsində biz əslində dünyaya nə təqdim edirik? Bəli, sizin də qeyd etdiyiniz kimi dünən cənab prezident açılış mərasimində iştirak elədi və çox vacib məqamlara toxundu və əvvəlki müsahibələrində də xüsusilə yerli media müsahibədə onun belə bir fikri olmuşdu ki, dünya nizamı yenidən qurulur, yəni arxitektura sızılır və Azərbaycan da yeni reallıq yaradıbdır və biz nəzərə alsaq ki, BMT-dən sonra ikinci ən böyük beynəlxalq təşkilat qoşulmama hərəkatıdır. Bu qoşulmama hərəkatının nə dərəcədə bugün dünya siyasətində rol oynadığını görərik. Bu hərəkat uzun müddətdir yaradılıbdır, ancaq biz onun daha çox fəallığını Azərbaycanın rəhbərliyi dövründə gördük. Yəni artıq Azərbaycan ikinci dəfədir ki, bu təşkilata rəhbərliyi edir və Azərbaycan davamlı olaraq bu təşkilat çərçivəsində də müxtəlif təşəbbüslərlə çıxış edir. Və dünənki çıxışında da cənab prezident ümumiyyətlə bugün dünyada cəryan edən hadisələr, baş verən reallıqlar fonunda Azərbaycanın həyata keçirdiyi siyasətdən bəhs etdi və bizim bu toplantının da adı çox uğurlu bir seçimdir və burada söhbət ondan gedir ki, biz bugün qələbəmizi daha da möhkəmləndirməliyik, Azərbaycan reallığını dünyaya çatdırmalıyıq, erməni vəhşiliyini ifşa etməliyik və bunun üçün də bizə xüsusi beynəlxalq platformalar lazımdır və bu beynəlxalq platformalardan da biridir qoşulmama hərəkəti çərçivəsində fəaliyyət ki, Azərbaycan da bunu həyata keçirir və bu tədbir əsnasında biz bir çox nümayəndələrlə görüşdük, onların çıxışlarını dinlədik. Onlar Azərbaycanın bu səylərini çox yüksək dəyərləndirirlər. Azərbaycan 30 ilə yaxın müstəqildir. Bu 30 il ərzində böyük bir inkişaf yolu keçibdir və bugün dünyada artıq bir sıra mühüm təşəbbüslərlə çıxış edir və bu təşəbbüslərdən biri də cənab prezidentin bilavasitə tövsiyəsi ilə bu qoşulmama hərəkətinə üzv dövlətlərin parlament şəbəkəsinin yaradılmasıdır. Bu da çox önəmli bir məsələdir. Baxın, uzun illərdir, yəni 1955-ci ildə bir ideya oldu, sonra 61-ci ildə yenidən toplaşdılar, müəyyən qərarlar qəbul etdilər. Amma bu şəbəkənin yaradılması təşəbbüsü ilə sırf Azərbaycan çıxış edir və cənab prezidentin bir avasitə təşəbbüsü ilə bu yaradıldı və bu bizə imkan verəcək ki, gələcəkdə qarşımıza qoyduğumuz məqsədlərə nail olaq və eyni zamanda da dünyada sülhün dayanıqlı inkişafın təmin olunmasında parlamentlərin rolunun artmasına da bu görüşlər ciddi töhfə verəcək. Deyirəm, yəni əslində faktiki olaraq qoşulmama hərəkatı Azərbaycanın torpaqların işğal altında olduğu dövrdə də onu dəstəkləmişdi. Müharibə, təbii ki, vətən müharibəsi dövründə də bu dəstək oldu. Amma məhz Cənubi Qafqazda yaranan yeni reallıqlar əslində münaqişələrdən əziyyət çəkən, burada elə ölkələr var ki, münaqişələrdən əziyyət çəkilir və biz qulaq asırdıq çıxışlara. Əslində onlar üçün bir nümunə idi bu da faktiki olaraq. Yəni Azərbaycan sədr ölkə olaraq faktiki
bu müddətdə öz modelini təqdim edir. Necə biz münaqişələri həll edə bilərik, sülhə, barışa, əminamanlığa və nəhayət inkişafa nail ola bilərik? Bəli, tamamilə doğrudur. Biz baxaq dünyada baş verən proseslərə və bu gün də burada bir çox dövlətlər öz problemlərini qaldırdılar. Azərbaycan az sayda ölkələrdəndir ki, özü yeni reallıq yarada bilib. Və 30 ilə yaxın yanaşdığı, yaşadığı münaqişəni də çözə bilibdir. Yəni bu bir nümunədir. Çünki biz 30 il gözlədik, 30 ildə istədiyimiz dəstəyi ala bilmədik, məsələni özümüz həll etdik və bu baxımdan bugün buradakı dövlətlər də Azərbaycanın təcrübəsini öyrənirlər. Eyni zamanda Azərbaycanın mövqeyini dəstəkləyirlər və bizim əsas hədəfimiz və məqsədimiz də ondan ibarət ki, dünya sülh gəlsin, bölgə sülh gəlsin. Burada bütün çıxışlara biz də qulaq asanda gördük ki, bütün dövlətlər öz problemlərini qaldırırlar. Yəni burada Fələstinlə bağlı və ya digər ölkələrlə bağlı davamlı olaraq müxtəlif məsələləri qaldırırdılar və onun həlli yollarını axtarırdılar. Azərbaycan da öz mövqeyini bildirdi. Azərbaycan da öz yanaşmasını nümayiş etdirdi. Müəyyən mesaj verdi. Mən istəyirəm bir məsələyə də qayıdam. Dünənki çıxışında cənab prezident bir vacib məsələyə toxundu. Dedi, elə məsələlər var ki, olan kimi BMT ona reaksiya verir, münasibət bildirir. Beynəlxalq təşkilatlar onunla bağlı hansısa qətnama qəbul edirlər və icra edirlər. Ən önəmli məsələlərdən biri odur ki, qısa zamanda icra olunur. Amma biz 30 ildə bunu görmədik və burada da yəni bugün ümumiyyətlə dünya nizamına baxanda, BMT-nin roluna baxanda, münaqişənin həllində iştirakına baxanda bugün biz çox ciddi problemləri görürük. Və bu baxımdan da yəni əlavə bir beynəlxalq təşkilat kimi, qurum kimi qoşulmama demək hərəkətinin fəallığının artırılması, onun aktivliyinin artırılması çox önəmlidir və çıxışlardan da görünən odur ki, bu dövlətlərin böyük bir ümidi var. Onlar Azərbaycanın səylərini yüksək qiymətləndirirlər və inanırlar ki, Azərbaycan onlara həm nümunə olacaq, həm də Azərbaycan mövcud münaqişələrin, humanitar fəlakətlərin aradan qaldırılmasında da fəal rol oynayacaq. Necə ki, biz qoşulmama hərəkət çərçivəsində 10 milyon yardım etmişik. Davamlı olaraq bu təşkilat çərçivəsində müxtəlif dövlətlərlə müzakirə aparırıq, onlara dəstək göstərir və hesab edirəm ki, burada biz eyni zamanda növbəti dəfə, növbəti bir beynəlxalq platformada mövqeyimizi çatdırdıq, mövqeyimizi daha da möhkəmləndirdik və Azərbaycana olan inan və etimad daha da artdı. Cəmiyyəm, təşəkkür edirik. Sağ olun. Qeyd edək ki, bizim həmsöhbətimiz Azərbaycan Respublikası Milli Məclisinin deputatı Ceyhun Məmmədov idi. Biz Ceyhun Məmmədovla Bakıda keçirilən Qoşulmama Hərəkatının parlament şəbəkəsinin yaradılması ilə bağlı konfransın detallarını şərh etdik və artıq gördüyünüz kimi Azərbaycan Respublikası Milli Məclisinin sədri Sahibə Qafarova yekun nitqini söylüyür və bununla da Qoşulmama Hərəkatının Bakı konfransı sona çatır və konfrans Azərbaycan üçün və ümumiyyətlə Azərbaycanın liderliyi etdiyi məsələlərdə dünya nizamının yenidən qurulmasında mühüm əhəmiyyət kəsb edən bir addım oldu və burada da qeyd olundu ki, bəli, Azərbaycan Respublikası Prezidentinin səyləri, onun təşəbbüsləri ilə artıq bir çox ölkələr bir model, bir irəliləyiş əldə etmiş olurlar. İstər pandemiya dövründə, istər post-pandemiya dövründə və bu yeni dünya nizamının yaranmasıdır. Həqiqətən də yeni dünya nizamı, yeni arxitekturanın yaranmasıdır. Bəli, konfrans öz işini sona çatdırır və sabah qonaqlar, iştirakçı üzv dövlətlər, onların nümayəndə heyətləri Şuşaya yola düşəcəklər.